Türkiye'nin Fenerbahçe klubu UEFA Konferans Ligasında növbəti mərhələyə yüksəlib. İstanbul təmsilçisi ikinci təsdifat mərhələsinin cavab maçında səfərdə Moldovanın Zimbru komandası ilə üz-üzə gəlib. Kişinevda keçirilən oyun sarı lacivərdlilərin 4-0 hesablı qələbəsi ilə yekunlaşıb. Zimbru stadionunda baş tutan görüşdə hesabı 48-ci dəqiqədə Dušan Tadić açıb. 57-ci dəqiqədə Mişi Batşuayı fərqlənib. Az sonra Mişi dubl edib 3-0. Bundan sonra da hücumlarına ara verməyən Türkiye nəhəngi 77-ci dəqiqədə 4-cü topu meydan sahiblərinin qapısından keçirib. İsmail Yüksək qarşılaşmada son nöqtəni qoyub. Bu klublar arasında ilk maç Fənərin 5-0 hesablı qalibiyyəti ilə yekunlaşdığı üçün İstanbul komandası 2 oyunun yekununda 9-0 hesabı ilə güclü olub. Qeyd edək ki, Fenerbahçe Konferans Ligasının 3-cü təsdifat mərhələsində Sloveniyanın Maribor və Lüksemburgun Differdange komandaları arasında cütün qalibi ilə üz-üzə gələcək.